Bugün biz 30 illik müstəqillik tariximizdə ilk dəfə müstəqilliyimizin bərpasının il dönümünü, ərazi bütövlüyünü təmin etmiş qalib xalq kimi qarşılayırıq. Prezident İlham Əliyev müstəqilliyin bərpasının 30-cu il dönümü münasibəti ilə Azərbaycan xalqına müraciətində belə deyib. Dövlət başçısı xalqı dövlətçilik ənənələrinin yenidən dirçəldilməsinin, müstəqilliyimizin bərpa edilməsinin 30-cu il dönümü münasibəti ilə ürəkdən təbrik edib. Vurğulayıb ki, Azərbaycan müstəqilliyinin ilk illərində çoxsaylı təhlükələrlə üzləşib, ağır sınaqlardan keçib. Azərbaycan tarixinin bu ağır dönəmində Ulu Öndər Heydər Əliyev xalqın tələbi ilə hakimiyyətə qayıtdı. Yalnız bundan sonra müstəqilliyin yenidən itirilməsi təhlükəsinin qarşısı alındı. Uzun illər ərzində Azərbaycanın hər tərəfli inkişafı üçün rəhbər tutulan strateji xəttin, ölkəmizin daha da güclənməsi üçün görülən fasiləsiz işlərin məntiqi nəticəsi isə tarixi ədalətin bərqərar olması, vətənimizin ərazi bütövlüyünün təmin edilməsi oldu. Rəşadətli ordumuz döyüş meydanında həqiqi qəhrəmanlıq və vətənpərvərlik nümayiş etdirərək cəmi 44 gündə torpaqlarımızı işğaldan azad etdi. Azərbaycanın vətən müharibəsindəki zəfəri regionda yeni reallıqlar yaratdı. Tarixi qələbəmiz həm ölkəmizin, həm də bütövlükdə regionun inkişafında yeni dövrün başlanğıcıdır. Bizə zəfər bəxş etmiş bütün igid oğullarımıza bir daha minnətdarlığımızı bildirir. Vətənimizin ərazi bütövlüyü naminə canlarından keçmiş şəhidlərimizin əziz xatirəsini ehtiramla yad edirik. Müstəqilliyimiz əbədidir, dönməzdir, sarsılmazdır. Prezidentin müraciətində belə deyilir.